Sevgi durub qapının ağzında, pul durub qapının ağzında, sağlamlıq durub qapının ağzında. Deyir ki, ancaq birimiz girə bilərik içəri. Hansımız girək? Evdə həyat yoldaşı deyir ki, pulu seç. Qızı deyir ki, sevgini seç. Anası deyir ki, sağlamlığı seç. Yaşına uyğun deyir də. Hərəsi öz maraqlarını seçir və kişi gəlir qapının ağzına dayanır, qızının üzünə baxır və qızının seçdiyini seçir, sevgini seçir. Gəlir deyir ki, aranızda sevgi hansıdır? Sevgi irəli gəlir, deyir keç içəri, səni seçdik. Bir də görür ki, arxasınca sağlamlıq da gəlir, arxasınca pul da gəlir. Kişi deyir, axı mən sizi demədim, mən yalnız sevgini dedim. Deyir ki, sən bizim elə aramızdan elə birini seçdin ki, hər birimiz ona bağlıyıq. Doğrudur, doğrudur. İndi siz Cəmiyyətdə sevgi olanda istəyirsən alim ol, istəyirsən sıravi vətəndaş ol. Əgər o sevgi, məhəbbət varsa, orada sağlamlıq da var, inkişaf da var.